Azərbaycanla sərhəddə yerləşən, hazırda Ermənistanın ərazisinə qatlanan Zərkənd kəndinin taxıl zəmiləri yanır. Kütləvi informasiya vasitələrində verilən məlumata görə, ötən gündən başlayan yanğının qarşısını almaq hələ də mümkün olmayıb. Sakinlərin sözlərinə görə, Ermənistan Fövqəladə Hallar Nazirliyinin öhdəsindən gələ bilmədiyinə görə, yerli sakinlər özləri yanğını söndürməyə cəhd göstərirlər. Nəticədə indiyə qədər bir neçə erməni yanıq xəsarəti alıb. Hazırda 20 hektar zəminin artıq yandığı bildirilir. Sakinlər deyir ki, yanğın üçün ötən gün Nazirliyin yanğın söndürənləri gəlsə də bugün heç bir yardım göstərilməyib. Qeyd edək ki, dolu yağanda belə Azərbaycanı günahlandırmağa çalışan erməni rəsmiləri burada da günahı Azərbaycan ordusunda görüblər. İddia edirlər ki, yanğını Azərbaycan ordusunun əskərləri törədib. Maraqlıdır ki, kənd sakinlərindən heç biri yanğının Azərbaycan əskərləri tərəfindən törədildiyi haqda bir kəlmə də deməyib. Onlar yalnız Ermənistan hökumətini yanğının söndürülməsi üçün heç bir addım atmamaqda suçlayıblar. Ancaq hadisə şahidləri deyil, olay yerindən çox-çox uzaqda, İravanda oturan hansısa ombudsman yanğının söndürülməsi üçün hakimiyyətə çağırış etmək əvəzinə günahkar axtarışına çıxıb. Thank you.